bir çağrışı da diqqətinizə çatdıracaq. Xüsusilə sahibkarlara ixtisarlar etməsin deyə bu yöndə çağırış edən millət vəkili Vüqar Bayramlının çağırışını təqdim edək. Koronavirusa qarşı mübarizə hər bir vətəndaşımızın həmrəyliyi nümayiş etdirməsi, eyni zamanda mübarizə ilə bağlı tədbirlərə əməl etməsi baxımından çox vacibdir. Ümumdünya Səhiyyə Təşkilatının da tövsiyələri göstərir ki, ölkələrdə koronavirusa qarşı mübarizə effektiv olur ki, həmin ölkələrdə vətəndaşların həmrəyliyi və vətəndaşların koronavirusa qarşı mübarizə ilə bağlı müəyyənləşdirilmiş qaydalara daha yaxından əməl etməsi müşahidə olunur. Və təbii ki, Ümumdünya Səhiyyə Təşkilatının əsas prinsipi evdə qal, sağlam qaldı. Və hər bir vətəndaşımızın əgər xüsusi hallarda şəhərə və ya çıxmaq zəruri deyilsə, o halda təbii ki, evdə qalması vacibdir. Və yalnız zəruri hallarda evi tərk etməsi məqsədə uyğun olar. Çünki koronavirusa qarşı mübarizə sosial təcrid tələb edir. Və nəticə itibarən, əgər vətəndaş özünü sosial təcrid edirsə, evdə qalırsa, bu həm özünün, həm də ailəsinin və yaxınlarının qorunmasına və koronavirusdan yoluxma riskinin azalmasına gətirib çıxarır. Eyni zaman təbii sahibkarlarımız üçün də koronavirusa qarşı mübarizə həm də bir sıra qaydalar və xüsusən meyarlar müəyyənləşir. Əvvəla sahibkarlarımız koronavirusa qarşı mübarizə tədbirləri çərçivəsində öz işçilərinə dəstək olmalıdırlar. Hətta vətəndaş, işçi və muzla işləyən vətəndaşımız evdə qalsa da belə sahibkarlar tərəfindən onların işdən azad olunması, onların ixtisar edilməsi məqsədə uyğun deyil. Hər bir sahibkar koronavirusa qarşı mübarizədə öz əməkdaşını, öz işçisini ixtisar etməməklə, onu işdə saxlamaqla dəstək olmuş olacaq. Təbii ki, dövlət də koronavirusa qarşı mübarizə tədbirlərində, sahibkarlar və eləcə də vətəndaşlara dəstəyini nümayiş etdirəcək. Amma sözsüz, bu dəstəyin daha effektiv şəkildə mübarizə tədbirlərində öz əksini tapması birbaşa bizlərin həmrəliyimizdən asılıdır. O baxımdan həmrəy olsaq, birgə olsaq, koronavirusa qarşı daha səmrəli mübarizə aparıb, daha qısa zamanda koronavirusun yayılmasının qarşısını ala bilərik.